Və bu son gimnastdır. İspaniyalı təmsilçinin çıxışından sonra artıq qaliblərin siyasi məlum olacaq. Hal-hazırda Miguel Zapata proqramının yarısında səhvə yol verdi və hal-hazırda davam edəcək öz çıxışını. 1993-cü il təvəllüdlü gimnastdır. 2014-cü ildən beynəlxalq turnirlərdə çıxış eləməyə başlayıb. Onda qeyd edək ki, Braziliyada keçirilmiş Olimpiya oyunlarının iştirakçısıdır. Olimpiya oyunlarının təsnifat mərhələsində 11-ci yerə layiq görülüb. ...2016-cı ildə Almaniyada keçirilmiş Dünya Kubokunun gümüş mükafatçısıdır. Yalnız bugün onun çıxışları uğursuzdur. Bəli, hiss olunur ki, sağ qolunda nəsə problem var, müəyyən ağrılar var idi. Buna görə də çıxışında sona qədər başa vura bilmədi. Və bu isə o deməkdir ki, o mükafatçılar sırasına düşə bilməyəcək. Bax, bu hərəkətlər zamanı sanki öz sözünü dedi onun zədəsi. Çox maraqlı məqamlar.